Bugün bizim üçün nə qədər zəfər bayrağımız ucalır, nə qədər həyatımızın o sönmüş hansı ki şöylələri var idi, onlar həqiqətən də oyanır. Biz bu günləri qələbə əzmi ilə, sevinç əzmi ilə əlbət ki, hər zaman xalqın yanında olmalıyıq. Əgər əskərlərimiz döyüşürsə, öndədilərsə, onların ailələrindən bir gilə də olsun nigarançılığı olmamalıdır. Ölkə başçısı bugün gördüyümüz kimi Ali Baş Komandandır, sərkərdədir, eyni zamanda xalqının yanında bir xalqın nümayəndəsidir və hər an bunu diqqətə də çatdırır və özü də bunu daima nümayiş etdirir ki, sadə olmaq, insanların yanında olmaq bizim borcumuzdur, ümdə borcumuzdur, kimliyindən asılı olmayaraq. Və xalqımıza yetəri qədər diqqət var. 1993-cü illər deyil, 87-ci, 88-ci illər deyil indi. Bilirsiniz ki, dərhal dövlət, rəhbərlik buna diqqət göstərir və bir çox şəhərlərimiz, böyük rayon mərkəzlərimiz düşmənin bildiyimiz kimi bədxalq ruhunun qurbanıdır. Bu günləri atılan artilleriya atəşləri insanların ölməsinə, evlərinin qoyulub gəlməsinə və məşğulluğun dağılmasına, sahələrin tamamilə məhv olmasına gətirib çıxarır. Ancaq insanlar müxtəlif istər-istəməz müvəqqəti də olsa bir neçə günlüyünə yaxın rayonlarda gəlib öz qohum-əqrabalarının yanında və dövlətin qayğısı ilə müxtəlif yerlərdə məskunlaşırlar. Bizim də borcumuz odur ki, heç olmasa həftədə bir dəfə, iki dəfə saat 5-dən durub xalqa gəlib yanında olaq, onlara təsəlli verək ki, bunlar keçicidir. Və bunu da edirik. Gördüyünüz kimi bəzi məktəblərdə olan xanımlarımız var ki, analarımız var, övladları var onların ki, kişilər bilirsiniz, hər kəsən öz evində, eşiyində, Ağdamda, Tərtərdə, Bərdənin bəzi kəndlərində olan əhalimiz var ki, onlar qadın və uşaqları Ağdam və Bərdə rayonlarında yerləşdirilmiş, Ağcabədi, Tərtər, Bərdə rayonlarında yerləşdirilmişdi. Və bizim də ümumdə borcumuz odur ki, onların yanında olaq, onların sevincinə şərik olaq. Çünki gün-gündən zəfər bu alınanda bu hamının sevinci olur. Amma belə gündə biz düşünməliyik ki, növbəti illərdə bizim əskər gedəcək övladlarımız var ki, bunların az yaşları var. Analar var ki, bunlar yeni övlad dünyaya gətiriblər, amma evlərindən çıxıb müvəqqəti olaraq qohumlarının evində, rayonda məskunlaşıblar. Məqsədimiz bir sıra sahibkar xanımlarla və ətrafımızda olan işgüzar iş adamları dostlarımızla gəlib onlara baş çəkmək oldu. Rayon rəhbərliyi ilə görüşdük. Eyni zamanda biz bilirsiniz ki, mütəşəkkillik var hal-hazırda rayonlarda. Bildiyimiz kimi Prezident Administrasiyasının rəhbərliyi ilə mütəşəkkil mərkəz yaradılmışdır. Onlarla təmasda oluruq. Hər hansı bir dəstəyimiz lazımdırsa, həm mənəvi, maddi iş adamları olaraq biri-birimizə mesajları ötürməklə məşğuluq. Daima ordumuzun yanındayıq. Lakin Ali Baş Komandan və bizim Müdafiə Nazirliyi ordumuzla mütəmadi məşğul olduğumuza görə bizim Azərbaycan Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası olaraq düşünürük ki, biz arxat cəbhədə olan qadın və uşaqların daima yanında olub onları fikirlərin öyrənməliyik, motivasiya verməliyik, onlarla sevinclərin, kədərlərin bölməliyik və lazım olan məqamlar var ki, biz onlara bu 9-cu ayın 27-sindən sonra Bakı Tekstil fabrikinin eyni zamanda rəhbəri kimi və Azərbaycan Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının rəhbəri və üzvlərimizlə bərabər 9-cu artıq regionlara olan səfərimizdir. Bu səfərlər Füzuli bölgəsinə, eyni zamanda Bərdə rayonunda məskunlaşan xalqımızla bərabər, cəmaatımızla bərabər söhbətlərə həsr olunub, şəhid ailələrinə baş çəkmişik. Bugün isə Ağcabədidəyik. Burada da bilirsiniz ki, həm Xocavənd, həm Laçından olan məcburi köçkünlər var. Bugün isə Ağdamdan, Tərtərdən burada yerləşdirilən insanlar var ki, onlarla təmasda olduq. Ölkə prezidentinin görürsünüz ki, bu günləri lider başqa bir, mən deyərdim ki, elə bir
motivasiya verir ki, xalq özün də, ailəsin də, ətrafındakılar da, ictimai cəmiyyəti də daim ayaqda saxlayır. Bugün ölkə prezidentinin siyasətinə baxsaq, daxili siyasətdə, xarici siyasətdə, eyni zamanda media ilə birbaşa daimin özünün işləməsi, eyni zamanda dövlət başçılarına mesajların verilməsi, hər bir nöqtəni kontrolda saxlaması və zəfər müjdələri xalqa özünün çatdırılması. Bir insanın, xalq da düşünür ki, bir insanın vaxtı, əməyi boşa getmir. Bu, mənə elə gəlir ki, ilk öncə ölkənin liderindən asılıdır ki, biz bu günləri ölkə başçısı Cənab İlham Əliyevin ətrafında sıx birləşmişik. İkinci, onun ailəsinin münasibəti, vitse prezidentimiz Mehriban xanım Əliyevanın milli dəyərlərimiz, milli ənənələrimiz, bizim hansı ki illərlə ayağa qaldırdığı bir siyasət var. Bizim həm dinimiz, həm dilimiz, həm də milli olan sərvətlərimizin qorunması. Bunun hər birisi ailə institutuna bağlanır. Ailəsində olan bunların hər birisi, mən elə gəlir ki, xalqı bu günləri ayaqda saxlayan və hər bir kəsənə də bir dərs verir. Qarabağ Azərbaycandır və biz bir yerdə güclüyük şüarı artıq neçə zamanlar idi. Dillərdə bir, necə deyim, şuara, dastana çevrilmişdi. Bugün həmin o dastanın mənə elə gəlir ki, vərəqləri yazınır. Bu bir tarixə keçiriləcək, bir dastan olacaq. Digər bir məqam da var ki, mənə elə gəlir ki, torpaq həsrəti çox ağır bir şeydir. Bunu yaşayanlar bilir. Bunu əsrin əvvəllərində mənə elə gəlir ki, Asala kimi bugünləri PKK-nın da 69-cu illərdən yaradılması. Düşünürəm ki, əsrin əvvəlində də Asala kimi bir qurum yaradılıb, belə bir təcavüzkar, insanların qanını içən bir qurum yaranıbdır və o bir müddətdən sonra ilk olaraq 9000 kvadrat metr Azərbaycandan aldığı torpağı, sonra 23000 kvadrat metrə, daha sonra isə bunu bildiyimiz kimi böyük bir Ermənistana çevirib. Düşünürəm ki, dünya başçıları, dünya hansı ki liderləri var, elə İlham Əliyev kimi və onun qardaşı Ərdoğan kimi düşünməlidir ki, ilk gündən bunların bir məqsədi olub, terror təşkilatlarına yox deyək. Çünki əgər bunu yaradan hansısa cılız liderlər varsa digər dövlətlərdə də, bax bunun sonu, bax Asala təşkilatı, eləcə də PKK kimi təşkilatların qüvvətlənərək sonradan hər hansı bir dövlətdə torpaqları zəbt etmək, insanlara hücum etmək, onları məhv etmək siyasətinə gətirib çıxaracaq. Ona görə də mən bütün dünya sahibkar qadınlara adından dünya liderlərinə səslənirəm ki, belə təşkilatlar əgər ayaqlanmağa başlayanda dərhal bunların yollarını kəsmək lazımdır. Bu gün Paşinyan hökuməti gördüyümüz kimi öz Necdet babasının ruhu kimi çirkli ruhun Azərbaycanın caynaqlarını atıb Azərbaycanın övladların, az yaşlı uşaqların, qadınların məhv eləməklə məşğuldular. Dünyanın bir hissəsi bizə baxırsa bir gözü ilə, digər hissəsi göz yumur. Biz bunların hamısına ölkə başçısının səyi, uzun illər apardığı siyasəti və qonşuluq münasibətlərini İranla, Türkiyə ilə, Gürcüstanla necə qurubsa görürsünüz ki, bu dövlətlər Rusiya ilə necə oldu ki, bu dövlətlərin içində bir Ermənistanla biz yola getmədikmi? Ermənistanın kəbirli niyyəti tək bizdə deyil, son zamanlar görürsünüz ki, Çeliabinskidə belə bunlar torpaq davası eləyir, Gürcüstanda belə torpaq davası eləyir, Amerikada belə torpaq davası və ancaq və ancaq bir fikir var ki, az xalqla minlərlə xalqlar var. Nədən onlar digər ölkələrin tərkibində rahat olaraq özlərini qoruya da bilir, özlərinin öz hökumətlərini rahat hiss eləyə bilir. Ancaq erməni xalqı deyək, erməni milləti heç bir yerdə rahat ola bilmir. Demək ki, o nə mənlik, nə azərbaycanlıq, nə digər bir insanlıq deyil. Və onların bir xislətində pislik var. Biz hər bir kəsənə ancaq və ancaq zor eləməliyik. İnsanları məhv eləməliyik.
dünyada bizden savayı bir kimse olmamalıdır. Niye dünya buna susur? Yani 1 milyon yarım əhalisi olan bir əhalinin Zəngəzur kimi bölgəsinin bildiyimiz kimi 1905, 20, 40, 39, 47, 48-ci ildə 100 min Azərbaycanlını necə olur ki Azərbaycanın Araz ovalığına götürüb göndərəndə Dərə Ələs kimi bir mahala Azərbaycandan alıb Ermənistanın ərazisinə qatanda heç onda az xalqlı xalqların nümayəndəsi kimi Azərbaycanın səsi öz torpaqlarından çıxarılsa da duyulmurdu. Bugün isə Azərbaycanı hansısa mənada bir çox ölkələr bilmədikləri, tarixə bilmədikləri üçün yalan saxtalaşmış erməni hansı ki toponimləri var onlara istinadən Azərbaycanı bilirsiniz ki hansısa mənada qınamağa çalışırlar. Amma indi o dövr deyil, görünsünüz ölkə başçısının və onun administrasiyasının günlə, hər gün verdiyi müsahibələr, dünya xalqlarına çatırdıqları fikirlər, hər bir şeyin gün və gün məlumatların xalqa çatdırılması, dünyaya çatdırılması artıq erməni xalqının hətta yeni nümayəndələri belə düşünürəm ki, onların da fikirlərinə baxanda görürsən ki, hər bir şey dəyişib, fikir dəyişib. Yəni o yalancı ruhlar sovet kitablarında yazılan həmin o sözlərə artıq Ermənistan gəncləri inanmayacaqlar. Bugünkü tarixi faktlar göz qabağındadır ki, Azərbaycan ordusu milli xalqa heç bir zərər vermirlər. Və ancaq Ermənistan isə uzaq məsafəli raketlərdən Azərbaycanın 100 kilometr aralı olan əhalisinə zərbə, şiddət, bunların hamısı göz qabağındadır. Digər bir məqamı mən öz müdafiə də olan əskərlərimizlə fəxr elədim. Baxmayaraq ki, ölən əskərlər düşmənin əskəridir. Onların üzlərinin örtülməsi, örtülərək hər hansı bir çəkilişlərin aparılması və ya öz meyitlərin belə bizim səngərlərdən və ya torpağımızdan götürmək istəməyən ermənilərin belə meyitlərin bizim ana dilimizdə var. Urvatda olaraq onları yığıb saxlanc yerlərində saxlayıb sonra ermənilərə təhvil verməyi düşünürəm ki, bu bütün konvensiyalara uyğun olaraq eyni zamanda dünya xalqlarına müharibə aparan dövlətlərə bir nümunədir ki, bugünlərə Azərbaycan ordusu texnika, texnologiyaların, müasir texnikalardan istifadə ilə bərabər eyni zamanda xalqlara hörmət, müharibə getməsinə baxmayaraq digər xalqlara hörmət. Hansı bir bilirsiniz ki, bir çox məqamlarda biz gördük ki, Kanada vətəndaşlarının burada pasportları qeyd alında, onunla belə çağırışların düzgün edilməsi, həmin ölkələrin vətəndaşlarına çağırışların, dövlət başçılarına çağırış, səfirliklərinə müraciətlərin olunması, bunların hamısı Azərbaycanın qədimiliyindən, onların həqiqətən də elm, təcrübənin bir Azərbaycan sözündə, birləşməsində digər xalqlara da biz bir nümunə olduq. Və qonşu dövlətlərimizdə görürsünüz ki, Türkiyə dövlətinin bizə qardaşlıq, dostluq dəstəyi bizi fərəhləndirir, ruhlandırır və bugünləri xalq bir qayda olaraq hər gün bir-birinin yanındadır. Heç kəs biri-birindən ayrı deyil, hər birinin bir adamalı var, torpaq, vətən və bunların heç birisi unudulmazdır, ana qədər əzizdir. Bunun üçün də biz hər birimizin borcumuzdur ki, bölgələrdə olaq, xalqımızla bir yerdə olaq. Son sözüm, biz birlikdə güclüyük, Şuşada görüşmək ümidi ilə. Qarabağ Azərbaycandır və biz bunu ölkə prezidentinin Twitter səhifəsindən izləməyi, özümüzə borc bilirik. Qarabağ Azərbaycandır.